Aleyküm əziz gözəl müştərilərimiz və izləyicilərimiz. Bax pilləkən qırağıdır. Görürsüz, bax pilləkən qırağına qoymaq üçün. Bax belə 5-in 10-a profildir, 50-nin 100-ə profildir. Ayaqları da 80-ın 80-adır, ortası da bax belə naxışdır. Deməli, opşi 4 metr beləncik, 4 metr 75 santıdır. Bax belə. Burası hardasa 1 metrdir. Balkon qabağı 1 metr neçə sant, 5 santı zat belə bir. Bu da 3 metrdən çoxdur. Gördünüz? Bax belə stoykalı, bax belə pilləkənin qırağıdır. Kim istəsə, ürəyi istəsə müraciət eləsin. Qiymət siz bilən neçəyə verirəm mən bunu? Metrəsin bunun hər yerdə düzəldirlər, hamı bilir. Ustalardan maraqlana bilərsiniz. Bunun metrəsini 140 manata düzəldirlər. Beləncik 150 manata, 140 manata. Mən verirəm metrəsini bunun 80 manatdan. 4 metr 75 santıdır. Ürəyi istəyən müraciət eləsin.